Xətaidəyəm. 4 otaqlı gözəl bir mənzilimizi sizlərə təqdim edəcəm. Mənzil sahibimiz təxminən bir ay bu mənzildə yaşayıb, daha sonra isə xaricə köçübdür. Hal-hazırda bu mənzilə ehtiyac duymur. Otağının özünə məxsus eyvanı var və gördüyünüz kimi əşyalarla tam təchiz edilibdir. Keçid eləyək mətbəx hissəsinə. Mətbəx dəhlizin sol hissəsində yerləşir. Gördüyünüz kimi bəyaz rəng tonlarından istifadə olunub. Bütün mətbəx məişət avadanlıqları mövcuddur. Şimdi burada bütün əşyalarla təmin olunub və özünə məxsus sanuzeli var. Keçid eləyək digər yataq otağına. Bura o qədər genişdir ki, heç uşaq otağı deməyə adamın dili də gəlmir. Burada bütün əşyalarla təmin olunubdur və keçid eləyək digər böyük yataq otağına. Buranın da özünə məxsus sanuzeli var. Bütün kermogranit hissələr isti poldur. Və dəhliz hissəsində olan sanuzel hissəsi burada isti polla təmin edilibdir. Ətraflı məlumat üçün məlumat yazmağınız kifayətdir.